Goranboyda ölümlə nəticələnən ağır yol qəzası baş verib. Kanal 10 TV APA-ya istinadən xəbər verir ki, hadisə rayonun İrəvanlı kəndində qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı minik maşınının sürücüsü ilkin səfər idarə etdiyi avtomobili aşırıb. Nəticədə sürücü xəsarət alıb, ancaq anası Səyyarə Rəhimova hadisə yerində dünyasını dəyişib. Kanal 10 TV Goranboy.